Polislər yaşı 100-150 il olan balabanlarını itirən gənc ifaçıya köməklik göstərib. Bir neçə gün əvvəl prezident təqaüdçüsü, balaban ifaçısı, adı Azərbaycanın gənc istedadlarının Qızıl kitabına yazılan Nicad Məsimov, Səbari rayonunda yerləşən Xəqani bağında olan zaman içərisində qədim balaban alətləri olan çantasını itirib. Bundan sonra Nicad Məsimov yaşı təxminən 100-150 il olan alətlərin tapılması üçün ərazi üzrə Səbari rayon polis idarəsinin 39-cu polis bölməsinə müraciət edib. Bölmə əməkdaşlarının həyata keçirdikləri axtarışlar nəticəsində Nicad Məsimovun çantasını tapan, amma qaytarmaq üçün polis orqanlarına təhvil verməyərək özündə saxlayan şəxs qısa zamanda müəyyən edilib. Onun şəxsiyyəti dəqiqləşdirilib və balabanlar polislər tərəfindən qeyd edilən şəxsdən alınaraq Nicad Məsimova geri qaytarılıb. Bir neçə gün əvvəl balabanlarımı Xəqani bağında unutmuşdum və 39-cu bölməyə müraciət etdim. Daxili İşlər Nazirliyinin və 39-cu bölmənin böyük bir köməkliyi ilə, böyük bir professional işi ilə bu alətlər qısa bir müddətdə tapıldı. Həmin balabanlar çox qədimi alətlərdir və həmin balabanların tapmaq qeyri-mümkündür, düzəltmək qeyri-mümkündür. Onların köməyi ilə mən bizim milli musiqimizi dünyada təmsil etməyə davam edəcəm. Çox böyük minnətdarlığımı Daxili İşlər Nazirliyinə və 39-cu bölmənin kollektivinə bildirirəm.